Azərbaycan tarixinin ən samballı şəxsiyyətlərindən birini anırıq. O, heç kəsə əyilmədən öz fikrini deyir, tarixi olduğu kimi zərəri ilə, ziyanı ilə, xeyri ilə ancaq alnı açıq yazırdı. Bu səbəbdən də xeyli düşmən qazanmışdı. Bir gün əlində qovluq və bir zavod çörəyi, evə gələndə, qatil yolunu kəsəndə, qanını axıdanda da hər yanı müəmma bürüdü. Bu adam ölümü ilə bağlı müəmmalar, şayələr, hələ də davam edən akademik Sovet İttifaqı qəhrəmanı Ziya Bünyadovdur. Ziya Musaoğlu Bünyadov 1923-cü ildə dekabrın 21-də Astara şəhərində Qazaq diviziyasının alaylarından birində xidmət eləmiş hərbiçi tərcüməçi ailəsində anadan olub. Atası Bibi Heybət alim şeyxlərin nəslindən olub. O atasının sayəsində hələ uşaqlıqdan ərəb dilini öyrənib və Quranı oxumağa başlayıb. Anası Lənkəranda doğulmuş Azərbaycandakı köhnə rus köçmənlərindən olan Raisa Mikhailovna Qusakova idi və Azərbaycan dilində sərbəst danışırdı. Ona görə də ailədəki 6 uşaq həm Azərbaycan, həm də rus dillərini eyni dərəcədə yaxşı öyrənmişdi. Xidməti işi ilə əlaqədar olaraq atası Göyçəyə göndərildiyinə görə Bünyadov orta məktəb illərini Göyçayda keçirib. 1939-cu ildə orta məktəbi bitirdikdən sonra o təyyarəçilik məktəbinə daxil olmaq məqsədi ilə Bakıya gəlir. Amma tibbi komissiyadan keçmədiyi üçün sənədlərdə yaşını 2 il artırır. Arcanəkidz adına hərbi piyadalar məktəbinə daxil olur. İkinci Dünya Müharibəsi başladıqdan sonra cəmi 1 saat sonra həyatında ilk döyüşə girir. İlk dəfə yaralanır, ağır kontuziya alır, ancaq yenidən cəbhəyə qayıdır. Ziya Bünyadov 2-ci Dünya Müharibəsində cəbhədə Berlinə dək vuruşaraq şərəfli döyüş yolu keçir. 1945-ci il fevralın 27-sində Ziya Bünyadova Sovet İttifaqı qəhrəmanı adı verilir. Cəbhədəki qəhrəmanlıqlarına görə o Lenin, Qırmızı Ulduz, Aleksandr Nevski ordenləri və s. mükafatlarla təltiflənir. Bünyadov ordudan təxris olunduqdan sonra 1946-cı ildə Moskva Şərqşünaslıq İnstitutuna daxil olur. Tahirə adlı xanımla ailə qurur. Onların Heydər və Cəmil adlı iki oğlu dünyaya gəlir. Bünyadov bolşevizm terroru və siyasi repressiyaların qurbanları ilə bağlı bir neçə samballı tədqiqat əsərini ortaya qoyub. O, bolşevizm terroru nəticəsində 20-30-cu illərdə Azərbaycanda aparılmış repressiyalar haqqında həqiqətləri aşkara çıxarıb, 1937-ci ilin qurbanlarını xalqa tanıdı. Bünyadov həm rus, həm erməni, həm də xalqa qarşı olan digər qüvvələrə qarşı fərq qoymadan mübarizə aparır. Bütün tarixi və çağdaş mənfi faktları ifşa edirdi. Məhz bu səbəbdən o özünə eyni zamanda bir neçə istiqamətdən düşmən qazanırdı. Özünün isə konkret bir cəbhəsi yox idi. Daha doğrusu cəbhəsi həqiqət idi. Ziya Bünyadov bir çox qüvvələr üçün ciddi problem yaratmışdı. O, bir çox haqqı deyən şəxsiyyətlər kimi əksər insanlar üçün arzu olunmaz idi. 1990-cı ildə Azərbaycan Elmlər Akademiyasının vitse-prezidenti seçilir. Profesor Vasim Məmmədəliyev ilə birlikdə Quranı Azərbaycan dilinə tərcümə edir. 1997-ci il fevralın 21-i, axşam saat 18:10-da yaşadığı binanın blokunda amansızlıqla qətlə yetirilir. Əlində qovluq və çörək evinə qalxan akademikə qatillər tiyəsi qara uzunluğu 25 sm olan bıçaqla zərbələr endirir. Ardınca isə ona rəmzi olaraq odlu silahdan ağzından atəş açılır. Kriminal müstəvidə ağızdan atəşi insanlara adətən susmayanda atırlar. Hadisənin ertəsi gün Prezident Heydər Əliyev çıxış edərək cinayətkarların tezliklə tapılması ilə bağlı hüquq mühafizə orqanlarına göstəriş verir. Ziya Bünyadov kimi adama kiminsə əli qalxsın ki, ona güllə atsın, ona bıçaq yarası vursun, kiminsə, nə qədər gərək vəhşi olasan, nə qədər gərək imansız olasan, ona atılan güllə, ona edilən qətl bütün Azərbaycan xalqına edilən təcavüzdür. Azərbaycan tarixində atılmış 5 ən yanlış addım kitabı 3-cü dəfə nəşr olunub. Kitab çatdırılma yolu ilə satılır. Metrolara çatdırılma pulsuzdur, eyni zamanda rayonlara çatdırılma mövcuddur. Əlaqə nömrəsi 050-291-78-98. Akademikin Hizbullah üzvləri tərəfindən öldürüldüyü ilə bağlı qərar verilir və bununla bağlı bir neçə nəfərin azadlıqdan məhrum edilir. Ziya Bünyadovu tapanca ilə ağzından vuran Qalib Babayev 3 gün sonra
İrana keçəndə öldürülür. Daxili işlər və prokurorluq orqanlarının tədbirləri nəticəsində Nizami Nağıyev, Mahir Zeynalov, Xanlar Cabbarov, Marif Əliyev, Rövşən Həsənov, Qədir Abbasov, Rizvan Həsənov məsuliyyətə cəlb olunur. Nizami Nağıyev Abşeron İcra Hakimiyyətinin başçısı Adil Nağıyevin oğlu idi. Bu hadisədən bir həftə sonra Adil Nağıyev vəzifəsindən uzaqlaşdırılır. Nizami Nağıyev isə hava limanında gömrük əməkdaşı idi. Hizbullahla əlaqəsi olan təqsirləndirilən şəxslər bildiriblər ki, akademikin qətlinə səbəb güya onun Alban Xronikası kitabında yazdığı ön sözdə İslam dinini təhqir etməsidir. Bu səbəbdən də İran müştəhidləri onun ölümünə fətva verib. Bütün bunlarla yanaşı, akademikin ölümü Azərbaycan tarixində olan ən dəhşətli qətillərdən və ən müəmmalı ölüm hadisələrindən biri olaraq qalır. Akademikin həyatı ilə qətli ilə bağlı daha bir maraqlı məqam isə onun qəbri üstündəki abidədə görünür. O, iki daşın arasından, yəni 1941-1945-ci illərin tarixləri yazıldığı daşların arasından sinə gərib sağ çıxır. Bu zaman isə ayağının altında qalan ilan onu sancır. Məncə burdan hər şey aydındır.